adətən mən bildiyimə görə bu yalnız hansısa dövlət orqanının fəaliyyətinə mane olanda, ictimai asayiş pozulanda adətən istifadə olunur. Yəni biz bunu həm beynəlxalq təcrübədən görürük. Məsələn, tutaq səfirliyin qabağında aksiyadır, ya da nə bilim küçələrdə aksiyadır, oradakı yəni xidmət sektoruna ziyan dəyir. Kütləvi ixtişaşda əsasən. Kütləvi ixtişaş yaradılır. O zaman göz yaşardıcı qazla nə deməksə, o kütləni dağıtmaq, etirazçıları dağıtmaq. Burada da görürük ki, açıq bir yerdir, yəni böyük bir ərazidir. Orada heç bir nə bina var, nə qurum var, nə tikili var. Bu elə mənə elə gəlir ki, qıcığın əsas səbəblərindən biri də odur ki, niyə bu oldu? Yəni sizcə bu polisin bu davranışı ümumiyyətlə qanunda təsbit olunurmu? Yəni polisin bilmirəm nizamnaməsi olur, yoxsa məramnaməsi olur? Ona daxildirmi? Yəni təpənin başında, dağın başında dinc insanın gözünə göz yaşardıcı qaz sıxmaq. Birinci ondan başlamaq lazımdır ki, o göz yaşardıcı qazı bu polisin əlinə kim verib? Buna hansı zərurət vardı mı? Siz deyən kimi Cədəbəy kimi ucqar bir rayonda dağın döşündə, nə bilim, tarlanın ortasında hər hansı bir narazılıq varsa, bundan ötürü 60 yaşında, indi bilmirəm, bəlkə də 60 yaşından da çoxmuş o qadının yaşı, onun üzünə qaz fısqırtmaq, bu təbiidir ki, cinayətdir. Belə halda mən o Daxili İşlər Nazirliyinin araşdırma aparırıq açıqlaması ilə qətiyyən razılaşmaq mümkün deyil, ona görə mümkün deyil ki, burada araşdırma yox, həmin rayonun prokuroru dərhal cinayət işi başlamalıdır, o polis məsuliyyətə cəlb olunmalıdır. Bu, Heydər bəy dediyi kimi, birbaşa Azərbaycan dövlətçiliyinə yönəlmiş əməldir. Buna ehtiyac yoxdur. Özdə, bu, çəkillər, açıq... mən üzr istəyirəm Hüseyin müəllim. Mən əgər miting eləsəm, onu çəksəm, polislər dərhal mənə müdaxilə edib, o çəkdiyim aparatı əlimdən olar. Burada da cəmi 30-35 nəfər adam olmaz, yəni 50 nəfər olsun. Mütləq görürlər ki, onu çəkən də var. Buna baxmayaraq, sanki poz verirlər, özləri qəsdəndən çəkilsin deyə orada bir xanımın, bir qadının, bir anamızın üzünə o qaz çıxırlar. Sanki hər şey təşkil olunur. Bir tərəfdən... Şov düzəldirlər. Hə, şovdur. Belə şeyə yol vermək olmaz. İndi bir başqa məsələ də var. Gəlin görək, rayonun prokuroru polisin üzərində araşdırma aparmağa səlahiyyəti, gücü, cəsarəti çatdırmı? Xeyr. Aslında qanunla aparmaq. Qanunla bu prokuror dərhal cinayətçi başlamalıdır. Çox təəssüf ki, belə bir məfhum var, deyirlər ki, hərə öz işi ilə məşğul olsun. Hələ bu prokurorun birbaşa işi. Birbaşa işi. Ya bəs hakimiyyət qolları arasında qarşılıqlı nəzarət hara getdi bəs? O əsas prinsip deyilmi? Birbaşa elə prokurorun vəzifəsi odur ki, cinayət faktı aşkar olunub, bu cinayətdir, öz başınalıqdır.